Salam qardaşlar. Hər vaxtınız xeyir olsun. Hələlik Rusiya, Azərbaycan və Ermənistan arasında bu günün ən vacib sənədi dünən imzalanıb. Və bu sənəddə görürsüz ki, status məsələsinə toxunulmayıb. Bu nə deməkdir? Ermənistana, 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 yəni Qarağəbağa gələcəkdə status verilməsi məsələsi artıq müzakirə obyekti deyil. Yəni Azərbaycan Permistanla status məsələsini müzakirə etməyəcək. Rusiya 3 gündən, 5 gündən, 7 gündən, 5 ildən sonra deyə bilməz ki, hə, gəl indi statusu müzakirə edək. Baxın dostlar, çünki o bənd indizünü tapmalı idi. Yoxdursa, deməli 5 ildən sonra da olmaq haqqı yoxdur. Deməli Qara Qabağ regionunun statusu getdi, işin də alacaq. Bax belə lor dilidim ki, hamıya zəh ol, aydın olsun. İkincisi. Təkcə Laçın'dan, Kəlbəcərdən, Ağdamdan yox. Bütün Azərbaycan ərazisindən Ermənistanın hərbi birləşmələri çıxarılır. Hətta Qazaxın 7 kəndindən də. Deməli ki, o Zəngilanın, Qubadın qalan hissələrindən də çıxırlar. Sərhədimiz bərpa olunur və və Laçın, Kəlbəcərdə sərhəddə Azərbaycan sərhədçiləri dayanır. Rus sərhədçiləri yox. Azərbaycan sərhədçiləri dayanır. Ola bilsin ki, rusların da həmin ərazidə nəzarəti olsun. Ancaq onlarla bərabər Azərbaycan sərhədinə Azərbaycan sərhədçisi nəzarət edir. Bu başqa cür yoxdur. Sənəddə də öz əksini tapmayıb ki, Laçındakı sərhəd mənzəqəsində rus komandanlıq edəcək. Yoxdur elə bir şey orada. Rus ancaq Stepanakertdən Ermənistana gedən marşrut xəttinə dəhlizə nəzarət eləyəcək ki orada hər hansı təxribat baş verməsin. Ermənistandan gələn hər bir maşın, hər bir avtobus Azərbaycan tərəfindən, Azərbaycan sərhədçi tərəfindən yoxlanılacaq. Üçüncüsü. Azərbaycan ərazisində yaşayan ermənilər Azərbaycan vətəndaşlığını qəbul edəcəklər. Onlara təqaüdlər veriləcək, onlara tələbə stipendiyaları veriləcək. Deməli ki, orada bizim müvafiq qurumlarımız olmalıdır. Mən Qarabağda yaşayan ermənin e, e, sosial təminatını Bakıdan, Gəncədən və yaxud da ki Ağdamdan e, tənzimləməyəcəm. Mənim Xankəndində vergi nazirliyinin binası olacaq, poçtum olacaq, bankım olacaq, ticarət mərkəzlərim olacaq və illə xərar bütün ictimai yaşayış obyektlərim olacaq. Bu o deməkdir ki, Qarabağ Azərbaycandır. Qarabağda icra hakimini Xankəndində hansızsa Avanissyan təyin etməyəcək. Nətar İlham Əliyev Lənkəran İcra Hakimini göndərir, Xankəndə də həmin icra hakimini göndərəcək. Və Qarabağ ərazisində ermənlər yaşayən yerlərdə əhalinin asayişini, əhalinin nə asayişini. Ola bilsin ki, Azərbaycan polisi yox, elə rus komendantları özləri qorusun. Və ola da bilsin Azərbaycan polisi orada simvolik bir funksiyanı həyata keçirtsin. Belə bizim heç olmasın. Güc strukturlar istisna olmaqla bütün strukturlar orada təmin olunacaq. Siz necə fikirləşirsiniz? Rus komendantlarının, rus hərbçilərinin işidimi cəmaata pensiya paylamaq, mağazinin tikmək, bank açmaq, o sənətdə gördünüz hər hansı bir bənd. Var bəkə biz qaşıtmışıq, yoxdur. Həyat təmin olunur. İnsanlar yaşayırlar, insanlar Ermənistanın Erməni orda Xan kəndində alma armud əkən erməni Həmin məhsulu harda gəlib satmalıdır? Geri belə asanlıqla İrəvanın bazarında satacaq. Hansı adla çıxaracaq bizim ərazimizdən? O yaşanmalıdı orada, düzdür? Yaşıb necə dolanmalıdı? Yoxdur artıq Ermənistan-Azərbaycan sərhədi var. Arçaq deyən şey yoxdur və o sərhəddə Azərbaycanlı olan qardaşlar bunu görmək lazımdır. Dekabrın 1-nə kimi oradan bütün erməniləri hərbiçilərə çıxarılır. 5-ci Keri qayıdan ermənlilərin arasında hərbi cinayətdə rol olan varsa, onlar hamısı məhkəmə olunacaq. Harda gördüsənətdəki, orada Azərbaycan tərəfi deyib ki, onları əldə etməyəcək. Yox, indi gəlib təzədən Sarkisyan gəlib Qarabağda yaşayacaq. Hərbi cinayətkardır. Interpolda adları var. Azərbaycanda DƏL açılıb, Azərbaycan Respublikasında DƏL açılıb Xocalı qatillərinə. Onlar gəlib orada yaşayacaq. Necə fikirləşirsiniz? Lap gəldi, yaşadı. Harda işləyəcək? Nəyi yeyəcək? Başa düşə bilmirəm. On evini kim təmir eləyəcək? Bu qədər dövləti biz belə e, sərişləsiz görürük. Həm də o atəş qardaşım sual göndərmişdi. İqbal müəllimin suallarını, Ağazadənin suallarını onlara cavab verirəm. Tamamı da Azərbaycanın həmin ərazilərində, Qarabağ ərazisində bütün Azərbaycanın dövlət strukturları bərpə olunacaq. Sənəddə öz əksini tapıb Rus sülh məramları 5 il 5 ildən sonra onları oradan getməsi Azərbaycanın birbaşa haqq işidir. Haqq işidir, sənətdə əksini tapıb. Sadəcə bu rus sülh məramları orada olmalıdır, həm də Rusiyanın regionda maraqları var, böyük dövlətdir. Biz onu outsayder elə bilmərik. Və ikinci də ki, Rusiya bizə düşmən dövlət deyil ki. Dostlar, hamımız hardayıq? Rusiyadayıq. Cimizə də Rusiya pasportu var. Yəni bəki bir problem görürük, problem yaşayırıq. Amma keçəndə dedim. Rusiyanın Ermənistan'a silah göndərməsi tam hüquqa əsaslanıb. Ona görə də dostlar, e və unutmayaq ki, Azərbaycan hərbi hissələri Şuşada da olacaq, Qadrovda da olacaq, bütün Ağayevdə olacaq. Əfsuslar olsun ki, Xankənddə olmayacaq. 5 ildən sonra münasibətlər düzələndən sonra e və inandırım sizə, ora 70 min Erməni qaydan deyil. Qadrovda ümidli Erməni qaydandır. Bitdi, getdi. Və 7-ci Azərbaycanının vətəndaşının hər biri Gəlib Xankəndində əvəli b yaşa biləcək. Buna deməkdir, intizamımıza gətirə bilirsizmi? Yəni sabah pəstərimizə gətirə bilirsizmi? Sabah Mən Xankəndinə gedə bilməyimdə. Bu nə oldu? Harda yazılıb ki, mənə qarşı orada məhdudiyyət qoyulacaq? Heç bir yerdə. Axı bu qələbəyə niyə biz kölgə salaq? Bəli, mən də istəmirdim ki, biz bunlarla siyasi yolla o torpaqları alaq. Tam basıb çıxardaq, bir dəfəlik söhbət bitsin. O qədər ibnədirlər ki, indi baxıram Ermənistan kanallarına, yazır ki, 7 rayonu niyə verdik ki? Xəbərləri var ha, bəlkə də etiraf etmirlər ki, nə 7 rayon? Hamsını veriblər. Hamsını veriblər. Amma bunlar özlüyündə fikirləşirlər ki, yo, 7 rayonu vermişik. İndi qoy fikirləşsinlər. Qoy fikirləşsinlər. Bax, yəni bu qədər. Ona görə qələbədir, kapitulyasiya məsələsi. Ermenistan kapitulyasi sənədi imzalaya bilməz. Çünki Ermenistan Azərbaycanın müharibə elan etməyib. Məsələn, hüquqi tərəfi var. O dövlət kapitulyasiya imzalayır ki, onlar bir-birinə müharibə elan ediblər. Elan olunmamış müharibədir. Bugünə kimi Ermenistan deyir ki, Azərbaycan Qarabağda müharibə aparır. Mən sadəcə ordakı Erməni halısının garantiyam konstitusiyaya görə. İndi hansı kapitulyasiya sənədi ola bilər beynəlxalq hüquq baxımından heç bir. Amma bu qələbədir və bu qələbənin də bəndləri hamısı həmin sənəddə var. Sərhədi biz idarə edirik. Hakimləri biz təyin edirik. Sadəcə orada yaşayan ermənilərin də layiyarlarından abrobat gəlib, adam elib onları qoyacaq məğən vəzifələrinə. Qurtardı getdi. Mən də istəmirəm onlarla biz bir yerdə yaşayaq, ancaq biz nə Pakistanlıyıq, nə Türkiyəliyik, nə də ki Böyük Britaniyayıq. Balaca bir dövlətik, böyük dövlətlərin bəzi sözlərini eşitməliyik, maraqlarına eşitməliyik. Sağ olun.